hiçbir şapuluğu vermeyeceğim ve stil sistemde uğraştırandan sonra paralel şekilde gaz harçlarına da deməli qənaət etmiş olacağım. Elektrik enerjisi istehsal et, evini pulsuz işıqlandır, artığını dövlətə sat və pul qazan. Qanunvericiliyə edilən son dəyişiklik vətəndaşlara belə bir imkan verir. Ölkəmizdə ilk dəfə əhalinin alternativ enerji satışından əldə etdiyi gəlir vergidən azad olunur. Vergi məcəlləsinə edilən dəyişikliyə görə 150 kilovata dək şəbəkəyə ötürülən enerjidən əldə olunan gəlirə görə istehlakçı vergi ödəməyəcək. Əhali qrupuna aid olan aktiv istehlakçılar alternativ enerji mənbələri hesabına istehsal etdiyi 150 kilovat həddində, yəni 150 kilovat həddində istehsal etdiyi elektrik enerjisinin elektrik təsisatı şəbəkəsinə ötürülməsindən əldə olunan gəlirləri gəlir vergisindən azad olunur. Yəni bu müddətsiz olaraq azad olma verilir. Artıq fiziki şəxs 150 kilovat həddindən artıq istehsal etdiyi elektrik enerjisindən əldə olunan gəlirləri, yəni elektrik təsisatı şəbəkəsinə ötürülməsindən əldə olunan gəlirləri isə vergi məcəlləsinə müəyyən olmuş ümumi qaydada vergiyə cəlb olunacaqdır. Bu yenilik hər bir evi elektrik enerjisi istehsalçısına çevirə biləcək. Alternativ mənbələr hesabına əldə olunan enerji ailələri işıq pulu yükündən azad etməklə yanaşı, bundan pul qazanmağa təşviq edir. Bu imkan verir ki, bir tərəfdən vətəndaşların, ailələrin alternativ mənbələrdən enerji istehsalını artırmaq mümkün olsun. Çünki alternativ mənbələrdən enerji istehsalının artması nəticədə yaşıl enerjinin inkişafına xüsusi bir təkan verir. Digər tərəfdən bu həm də təşviqdir. Çünki nəticə itibarən vergidən azad olunma ailələrin, vətəndaşların, ev təsərrüfatlarının bu sahəyə marağının artması və bu istiqamətdən daha çox enerji istehsalında və satışında maraqlı olmasına gətirib çıxarır. Ev təsərrüfatları istehsal etdiyi enerjini ilk növbədə özü istifadə edəcək. Qalan hissəsinin hər kilovat saatini isə 6,6 qəpikdən elektrik təchizatı şəbəkəsinə sataraq qazanc əldə edəcək. Aktiv istehlakçılar öz evlərinin damlarının üzərində və yaxud da həyətyanı sahələrində bərpa olunan enerji qurğuları quraşdırmaqla elektrik enerji istehsal edəcək və təbii ki, bu istehsal etdiyi elektrik enerji ilk növbədə istehlak edəcək və istehlakdan artıq qalan hissəsini şəbəkəyə ötürəcək. Hesabat ilinin sonunda isə şəbəkəyə ötürdüyü elektrik enerjisi, şəbəkədən aldığı elektrik enerjisindən daha çox olarsa, onu şəbəkəyə satışın həyata keçirilə biləcək və mövcud toptan satış qiyməti ilə onun dəyəri əldə edəcək və gəlir əldə edəcək. Amma bu qazancı əldə etmək üçün evlərdə günəş və küləkdən enerji yığan avadanlıqlar quraşdırılmalıdır. Burada isə qiymətlər heç də ucuz deyil. Məsələn, 400 voltluq bir günəş panelinin qiyməti əlavə dəyər vergisi xaric 380 manatdan 500 manata dək dəyişir. Bu məbləğin üzərinə digər avadanlıq və quraşdırma xərcini də əlavə etdikdə bir evin alternativ enerji ilə işıqlandırılması üçün 7-10 min manat arası vəsait lazımdır. Quraşdırdığımız 15 kV-lik panellərdir. Bunun hər birisi 420 kV-lik panellərdir. İstehlak sırf günəş panellərindəndir. Günəş batdıqdan sonra sırf deməli ümumi şəbəkənin enerjisini istifadə edir. Bu o zaman 65-70%-ə qədər qənaət deməkdir. Ən azı. Bu sahədə fəaliyyət göstərən şirkətlər avadanlıqların qiymətinin baha olmasını yerli istehsalın çox az olması ilə izah edirlər. Bu avadanlıqlar ölkəyə daha çox Çin, Türkiyə və Tayvandan idxal olunur. Ölkə istehsalçılardan çox şey asılıdı, brenddən asılıdı. Bir dənə gördüyünüz panel və yaxud turbindən asılıdır. Onun alt yapısı deyirlər də, yəni alt infrastrukturu. Bunlar da var, bunların da xərcləri olduğuna görə ümumi sistem öz-özünü bahalaşdırır. Ən çox da kiçik həcmli olur müraciətlərin. Böyük həcmlər az saydadır. Kiçik həcmlər, məsəl üçün belə deyək də, çöldə fermalar, heyvan yataqları olan yerdə, orada çoban evləri deyirlər. Orada ancaq işıqlanma və yaxud bir soyuducu quraşdırmaq nəzərdə tutulur. Onlar da təqribən, belə deyim də, haradasa 3000 manat, 4000 manat belə arası qiymətlər dəyişir. Mütəxəssislər ölkədə alternativ enerjidən istifadə edənlərin sayının artması üçün yerli avadanlıq istehsalının genişlənməsini və bu sahədə sahibkarlığın stimullaşdırılmasını təklif edirlər.